Harekat! Möhterem Prezident Cenab-ı Ali Başkomandan, ameliyat şeriatında değişikliği olmamıştı. Bu defa Nazire General Polkovnik Hasanov. Salam. Sağ ol. Salam, sağ ol. Necəsin? Vəziyyətin necə? Sən necəsən? Necə həkimlər baxılmaz? Nə vaxt yaralanmışsan? Birinci gün. Ayaqdan yaralanmışsın? Bəli, 2 ay var. Qəhrəmanlıq göstərdi sənə. Təşəkkür edirəm. Bu dəqiqədə başlamağa hazıram. Gələ sağ ol, sağ ol. Sağ olmasam da gəlmə, toqanlarımı alma. Sağ olun. Sağlığımızı bərpa eləyin. Həkimlər sizə yaxşı baxırlar. Bütün şərait yaradılır. Siz vətən uğrunda vuruşmuşsunuz, əsarət almışsınız, yaralanmışsınız. Vətən bunu yüksək qiymətləndirir. Azərbaycan xalqı sizinlə fəxr edir. Ali Başkomandan kimi sizə minnətdarlığımı bildirirəm. Sağ olun. Sağ olun. Salamlayıram. Minnətdarlığımı bildirmək istəyirəm. Vətən uğrunda, torpaq uğrunda, qəhrəmancasına vuruşmuşsunuz. Vətəni qorumuşsunuz. Ərazi köyümüzü qorumuşsunuz. Azərbaycan xalqı sizinlə fəxr edir. Yaralanmışsınız döyüşlərdə. Ancaq qələbəni qazanmışsınız. Arzımız bir sürdüğünü, topaklarımızı hazırlayabilir. Üçüncü günde biz burada bir ara olsak tabii ama kalbimiz orada çıkıyor, orta işte, beş sürdü. Siz topakların azad edilmesi için artık ne lazım ki bilmemişsiniz. Azerbaycan ordusu düşmanla layık cevap verdi. Düşman təkribatının karşısına aldı. Ve təmas xəttində yaranmış vəziyyət onu göstərir ki, doğrudan da Azərbaycan ordusu, Azərbaycan əsgəri, zabiti böyük işlərə qadirdir, qəhrəmandır və ərazi bütövümüzün bərpası hər bir Azərbaycan vətəndaşının müqəddəs borcudur. Sizinki evladlar vətənin şöhrətini ucaldırır. Sən harada yaralanmışsan? Mən bir dəfə əməliyyat olunmuşsan? Bir gün. Bir gün. Sən? Gəl. Sən? Günlər. Pardon. Çinindir. Necə hissedirsin? Yaxşı yalan. Gidin. Hissedin yerini. Vəziyyətli bir qədər ağırdır görürəm. Yaxşıdır. Mən də sən götürmüş gibi gəlir böyük. Böyük qəhrəmanlıq göstərmişsiniz. Başlayın. Sizin apardığınız hərbi əməliyyatlar gələcəkdə hərbi kitablarda öz əksini tapacaq. Necədir? Yaxşı. Həyətlə, sabırlı. Sən özürsən. Bununla yaralanmışsın. İki gün. Güllər. Var. Sən güllər. Evet. Tezlikle sağalın, şalom. Allah şafa versin. Tezlikle sağalın, hayırlı, normal hayat. Sağalın. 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 Ne cendir? Ne cendir? Ne cendir? Allah'a emanet.
inşallah bu bayağı vatanımızı yerine yaparamız yerine inşallah. Şimdi olursa bizim olacağız yerine, çöneli olacağız. Bildiğiniz gibi Afrin ilçesinde Ermeni işgalçıları devletimize karşı növbəti silahlı təhribat üretmişler. Hərbi mövqelerimize hücum çekmişler. Mülki əhalini, kəndlərimizi ateşə tutmuşlar. Qəhrəman Azərbaycan ordusu, qəhrəman əsker zabitlerimiz düşmanın təhribatını karşısına aldı. Düşmana layıqlı cevabını verdi. Və təmas xəttində öz üstünlüyünü daha da möhkəmləndirdi. Birinci dəfə deyir ki, erməni işğalçıları bu təhribatlara əl atırlar. Mən dəfələrlə demişəm ki, onlar işğal edilmiş torpaqları daim öz nəzarətində saxlamaq istəyirlər. Sülh istəmirlər. Danışıqlar prosesində özlərini geri-səmi aparırlar. Bütün beynəlxalq hüquq normaları pozublar, əxlaqi normaları pozublar. Mülki əhaliyə ateş açırlar. Bu hadisələrdən bir neçə gün əvvəl Azərbaycan-Ermənistan sərhədində təhribat törətmişlər, Qazax istiqamətində. Orada hərbçilərimiz həlak olmuşdur. Bu hadisələr zamanı bizim kəndlərimizi ateşə tutulur daima. Mülki əhalidən həlak olanlar var. 300-ə yaxın evə ziyan vurulur. Yani bu da onların hərəkətləri. Azərbaycan əskəri, Azərbaycan zabiti heç vaxt mülki əhaliyə qarşı vuruşmamışdır. Vuruşmur və vuruşmayacaq. Biz öz torpağımızda vuruşuruq. Öz torpağımızı qoruyuruq. Bizim işimiz haqq işidir. Azərbaycan ordusu bu dəfə də düşmənə onun yerini göstərdi, onu yerinə oturtdu. Və bu gündə biz tam üstünlüyü əldə etmişik. Buna baxmayaraq, biz təyin etmişdik ki, bir tərəfli qaydada ateşkəsi bərpa etməyə hazırıq, bir şərtlə ki, qarşı tərəfdə ateşkəsə əməl etsin. Biz müharibə istəmirik. Biz istəyirik ki, məsələ sülh yolu ilə həll olunsun. Düzdür, bu çətin prosesdir. Ancaq bilin ki, bütün beynəlxalq təşkilatlar, əsas beynəlxalq təşkilatlar Azərbaycan mövqeyini dəstəkləyir. BMT, ATƏT, İslam Əməkdaşlıq Təşkilatı, Avropa Şurası, bütün bunlar həqiqəti əks etdirən, bizim mövqeyimizi dəstəkləyən qərar qətnamələr qəbul etmişdir. Düzdür, hələ ki bu qərarlar nəticə gətirib çıxmır, ancaq bu məsələnin həlli üçün hüquqi əsasdır. Digər tərəfdən, siyasi cəhətdən, iqtisadi cəhətdən Azərbaycan bölgədə Ermənistanla mübahisədə böyük dərəcədə irəliyə getmişdir. Bir də demək istəyirəm ki, danışıqlar baxmayaraq ki, nəticə vermir, yenə də biz bu danışıqlar prosesinə hazırıq və bu təhribatı erməni tərəfi ona görə törədib ki, onlara beynəlxalq ictimaiyyət bu məsələ ilə məşğul olan vasitələrçilər tərəfindən təzyiqlər artır. Və artıq heç kimə sirr deyil ki, vəziyyət nədən ibarətdir? Kim işğalçıdır, kim işğalın qurbanıdır? Ona görə danışıqlar prosesini pozmaq üçün onlar bu təhribata əl atdılar. Və bu təhribat nəticəsində şəhərlərimiz oldu, yaralılar var. Ancaq onu da bilməlisiniz, Azərbaycan xalqı bilir ki, düşmənə çox böyük sarsıdıcı zərbə vurulur. Onun günahkarı onlar özləridir. Bugün döyüşlərdə qəhrəman cinsinə döyüşmüş hərbçilərlə mən görüşdüm. Yaralı uşaqlarımızla görüşdüm. Onları təbrik elədim. Onlara Azərbaycan xalqı, dövləti adından təşəkkürümü bildirdim. Bir vətəndaş kimi, Ali Baş Komandan kimi, Prezident kimi biz onlarla fəxr edirik. Sizə də öz minnətdarımı bildirmək istəyirəm ki, siz gözəl evladlar böyüdürsünüz. Vətənpərvər, sağ olun. Bacarıqlı, cəsarətli uşaqlar.
Bakın yaralı vaziyette onlar uzanıblar. Yine de deyirler ki, istedik tezlikle buradan çıkak, gidek dövüş bölgelerine. Bu Azerbaycan halkının ucalığıdır. Gösterir ki ne kadar bizim halkımız değerlidir, metindir, vətənpərvərdir. Uşaqlar müstəqillik dövründə formalaşır. Onlar müstəqil Azərbaycan bayrağı altında böyüyüblər. Onlarda milli qürur hissi, milli ləqət hissi çox yüksəkdir. Mən həmişə demişəm ki, bütün bizim gənclərimiz vətənpərvər olmalıdırlar, vətənə bağlı olmalıdırlar. Sizin evladlarınız, yaxınlarınız o gənclərdəndir. Onlar nümunədir. Və sizə mən öz təşəkkürümü bir də bildirmək istəyirəm ki, çoxsan üçün belə çoxsan evladlar böyütmüş. Onların çox gözəl gələcəyi olacaqdır. Bilin, onlar artıq sübut ediblər. Sübut ediblər ki, dövlətimizin dəyərli vətəndaşlarıdır. Onlar gələcəkdə müxtəlif sahələrdə işləyəcəklər, kimi hərbi sahədə, kimi mülki sahədə. Ancaq onlar artıq sübut ediblər ki, onlar doğrudan da layiqli vətəndaş kimi Azərbaycanda gələcəkdə yaxşı özləri üçün həyat qurmalıdırlar, quracaqlar. Biz onlarla fəxr edirik, onları böyüdən valideynlərlə fəxr edirik. Çox sağ olun, minnətdarım. Və həkimlər mənə deyirlər ki, bütün yaralanlar sağalacaq. Onların sağlamlığı tam bərpa olmalıdır, tam bərpa olacaqdır. Həkimlər əlindən gələni edirlər və edəcəklər. Mən gəlmişəm ki, onlara öz təşəkkürümü bildirim və sizə öz təşəkkürümü bildirim. Və Azərbaycan xalqına bir də deyim ki, ölkəmizin ərazi bütövlüyü hər bir Azərbaycan vətəndaşının müqəddəs borcudur. Ölkəmizin ərazi bütövlüyü, danışıqlar mövzusu heç vaxt olmayıb və olmayacaq. Və əgər bugün yenə də Ermənistan rəhbərliyi öz səhvlərini başa düşüb, danışıqlar masasında özünü səhmi apararsa, əminəm ki, məsələnin sülh yolu həlli üçün imkanlar var. Hər halda biz bunu istəyirik. Və bir daha demək istəyirəm ki, Azərbaycan bugün də bəyan edir ki, bir tərəfli qaydada bütün döyüş əməliyyatlarını dayandırır, amma bir şərtlə, bir qarşı tərəf bundan istifadə etməz. Onlar da dayandırsınlar, oturduğu yerlərdə də qalsınlar, tərpənməsinlər. Biz öz torpağımızdadır. Bizim başqa ölkənin torpağında gözümüz yoxdur. Heç bir başqa ölkənin torpağını işğal etməmişik. Amma heç kim imkan verməyəcək ki, bizim torpağımızda hökmranlıq olsun. Artıq Azərbaycan dövləti də, ordusu da güclü dövlət, güclü ordudur. Bax, burada müalicə alan bizim qəhrəman uşaqlarımızın ən gözəl sübutudur, təzahürdür. Bir də sizə minnətdarlığı bildirirəm. Çox sağ olun, cənab. Allah sizə təbir versin. Yaxınlarınız, uşaqlarınız teyliklə. Cənab prezident, lazım gəlsə biz özümüzdə hazır ol. Çox sağ olun. Vətənimizin müdafiəsində hazır ol həmişə. Hər an. Sağ olun. Hazır. Sağ olun. Sağ olun. Nəinki övladlarını şəxsən. Sağ olun. Sağ olun. Sağ olun. Hazır olacaq. Hər olacaq. Belə deyək. Atası da komandir. Sağ olun. Sağ olun. Sağ olun.